İndi isə bu və digər xəbərlər barədə daha ətraflı təqdim edirik. Azərbaycanın sosial-iqtisadi inkişaf strategiyası vətəndaş rifahı və onun həyat səviyyəsinin yüksəldilməsinə əsaslanır. Son 15 ildə həyata keçirilən bu strategiyanın reallıqları artıq dünya miqyasında da qəbul olunur. Əlçatanlıq, şəffaflıq və ünvanlılıqla xarakterizə olunan proqramın əsas özəlliklərindən biri də onun davamlı və əhatəli olmasındadır. Başqa sözlə, sosial islahatlar ilbəil dərinləşdirilir, miqyası genişləndirilir. Azərbaycanın sosial-iqtisadi inkişaf strategiyası birbaşa vətəndaş rifahı və onun həyat səviyyəsinin yüksəldilməsinə əsaslanır. Son 15 ildə həyata keçirilən bu strategiyanın reallıqları artıq dünya miqyasında da qəbul olunur. Əlçatanlıq, şəffaflıq və ünvanlılıqla xarakterizə olunan proqramın əsas özəlliklərindən biri də onun davamlı və əhatəli olmasındadır. Başqa sözlə, sosial islahatlar ilbəil dərinləşdirilir, miqyası genişləndirilir. Azərbaycan dünya miqyasında uğurla inkişaf edən ölkələr sırasındadır. Və bununla paralel olaraq sosial sahəyə də biz çox böyük diqqət göstəririk. Və bu il reallaşan layihələr və milyardlarla dollar həcmində ölçülən bu layihələr, bu təşəbbüslər bizim niyyətimizi göstərir, bizim siyasətimizi göstərir, göstərir ki, siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Bizim iqtisadi gücümüz sosial sahəyə bilavasitə təsir etməlidir və edir. Və bundan sonra da biz bu yolla gedəcəyik. Təkcə bu ilin əvvəlində Prezident İlham Əliyevin təsdiq etdiyi inqilabi xarakterli iki sosial islahat paketi dövlətin bu istiqamətdə atdığı ciddi addımlar sırasındadır. İmumilikdə 4,2 milyon insanı əhatə edən 5,3 milyard manatlıq maliyyə tutumu olan islahatlar paketinin birincisi artıq uğurla başa çatdırılıb. Sentyabrın 1-dən isə ikinci islahatlar paketinin icrasına başlanılıb. Prezident İlham Əliyevin 2019-cu il iyunun 18-də imzaladığı sərəncamlara əsasən sentyabrın 1-dən ölkəmizdə minimum əmək haqqı 40%-ədək artırılıb. 180 manatdan 250 manata çatdırılıb və ya 92,3%-lik artım edilib. Eyni zamanda həmin məbləğin yaşayış minimumunu 180 manat, yəni 40% üstələməsinə nail olunub. Dövlət sektorunda çalışan 400 min insanın əmək haqlarında 20-50%-lik artımlar edilib. Minimum əmək haqqının artımının ilk pilləsi minimum əmək haqqı məbləği səviyyəsində olan vahid tarif cədvəlinin bütün pillələri üzrə edilən artımlar da nəzərə alınmaqla 950 min nəfərin, o cümlədən dövlət sektoru üzrə 600 min, özəl sektor üzrə 350 min nəfərin maaşının artmasına imkan verib. Nəticədə Azərbaycan minimum əmək haqqının səviyyəsinə görə tək qonşu ölkələrlə deyil, MDB ölkələri ilə müqayisədə alıcılıq qabiliyyəti indeksi üzrə artıq ikinci yerə sahibdir. Beləliklə, ikinci sosial paketin tərkib hissəsi kimi minimum əmək haqqının və dövlət sektorunda işləyənlərin əmək haqlarının artımı ümumən 1 milyon 350 min insanın gəlirlərinin əhəmiyyətli şəkildə artması ilə nəticələnib və təbii ki, bu da cəmiyyətdə böyük razılıqla qarşılanır. Azərbaycanda sosial siyasəti səciyyələndirən mühüm cəhətlərdən biri də onun bütün əhali kateqoriyalarını maksimum əhatə etməsidir. Dövlət çalışır ki, hər bir vətəndaş bu istiqamətdə gerçəkləşən layihələr, proqramlardan faydalansın. Məsələn, prezidentin sərəncamı ilə ötən ilin sonlarında sosial sığorta amnistiyası elan olundu. Məhz bunun əsasında 2006-cı ildən 2018-ci ilədək sosial sığorta sahəsində cüzi ödəniş etmiş şəxslərə 25 il sığorta stajı tətbiq edildi və bu il yanvarın 1-dən etibarən onlara pensiya təyinatına başlanılıb. Ciddi önəm verilən məsələlər sırasında əhalinin demoqrafik artımına adekvat cavab verən yeni iş yerlərinin yaradılması da yer alır. İlin ötən dövründə 60 min belə iş yeri açılıb, bundan başqa 40 min insan ödənişli ictimai işlərə cəlb olunub. Bununla yanaşı özünü məşğulluq proqramı fəaliyyət göstərir və ilin sonuna kimi 10 min ailənin bu proqrama cəlb edilməsi planlaşdırılır. Göründüyü kimi, ölkədə sosial məsələlərin həllinə çox şaxəli və kompleks yanaşılır. Hər bir vətəndaşın rifahı və həyat səviyyəsinin yüksəldilməsini nəzərdə tutan sosial siyasətin Azərbaycan modeli dünyada nümunə kimi qəbul olunur.